Salam, hörmətli Abşeron Əmlak Agentliyi kanalının izləyiciləri. Sizə Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşən 3 otağa düzəldilmiş dupleks tipli mənzili təqdim edirəm. Qeyd edeyim ki, mənzil kompleksin ən yaxşı yerlərinin birində, parka yaxın, parkın qırağında yerləşən Kaya restoranının üstündə yerləşir bu mənzil. Girişi gördünüz, yəni metlaq olan bütün yerlər istipolla təchiz olunub. Bura yataq otağıdır, pol parketdir. Gördüyünüz kimi yataq otağı da genişdir. 59 kvadrat metr ümumi sahəsi var, 2 otaqlıdır və təqribən də bir 15 kvadrat metrdə dupleks otağı var. Onu da çəkiliş zamanı sizə göstərəcəm. Qonaq otağıdır, geniş qonaq otağı var. Qonaq otağının da baş tərəfində mətbəx mebeli ilə təchiz olunmuş mətbəxdir. Baxın. Belə bir formada da göstərim ki, tam aydın olsun. Qonaq otağının da baş tərəfində balkondur. Plastiklə tutulub. Ərazini də göstərir. Yəni, dediyim kimi parkın qırağındakı binada yerləşir. Məktəbə, uşaq bağçasına ən yaxın məsafədədir. Avtobus dayanacağına ən yaxın məsafədədir. Ərazini də tam olaraq gördünüz. Sanitar qovşaq və dupleks otağı da göstərim sizə. Bura sanitar qovşaqdır. Aksesuarlarla təmin olunub. Və dupleks otaq. Bu otaq da gördüyünüz kimi genişdir. Pəncərəsi də var. Yataq otağı, iş otağı və digər məqsəd üçün istifadə oluna bilər. Burada parketdir. Qiymət və digər suallar haqqında buyurub əlaqə saxlaya bilərsiniz.